Geldim, geldim. Axşam xeyir, Namiq. Samir, axşamın xeyir. Xeyir ola. Bugün səhər danışmışdıq. Dedim, yəqin düşünüb bir qərar vermişsiniz. Mən axı səhər dedim ki, evlə bağlı bir-iki problemimiz var. Onu həll eləyim, özüm xəbər eləyəcəm. Elə mən də buna görə gəlmişəm. Bu... Çək. İstədiyiniz banka yaxınlaşın, istədiyiniz məbləği yazın. İmzam var. Pulu təhvil götürüb borcayələrini verin. Sizdən əl çəksinlər. Mən isə başa düşmüyüm. Şərtimiz şərtdə. Mən bunu gələcək qaynatama verirəm də, hə? Nə deyirəm? Allah xeyir versin. Leyli, sən burada nə inirsən? Ata, sən Samirdən pul aldın ki... Qızım, sənin müdürün Samir bizim ailəyə kömək eləmək istəyir. Ata, mən hər şeyi eşitdim. Leyli, qulaq as. Mən sənə qulaq asmaq istəmirəm. Bizim ailənin dərdi sənə qalıb. Mən sənin ailənə kömək eləmək istəyirdim. Biz ikimiz də yaxşı bilirik ki, sən bizə kömək eləmək istəmirsən. Samir, sən get... Mən hər şeyi ona evdə başa salaram. Yaxşı. Görüşərik. Nə olub? Leyli, nə səs köydü? Təbrik eləyə bilərsən məni. Bir dəqiqə bundan qabaq atam məni pula satdı. Qızım, nə danışırsan? Bu nə deməkdir? Mən bu evin böyüyəm. Mən evimizi, ailəmizi bu vəziyyətdən çıxarmaq istəyirəm. Mən axı demişdim. Demişdim ki, lazım gəlsə iki yerdə də işləyərəm. Lap gedib kirayədə də qalarıq. Keç evə. Qızım. Nə olub, Arif? Fikirli görünürsən. Ola bilər ki, pekarını bağladıq. Yəni, hər şey bu qədər pisdir?
Səhərdən Pekarniyə dadaşdan başqa heç kim girməyib. Həbs oldu. Bəlkə biraz da səbr eləyəsən. Yox, bizimki də səbirdən keçib. Başqa işlə məşğul olacaq. Başqa nə işlə məşğul olacaqsınız? Ağalı deyir, kafe işlədək. Ağanı da qınamıram. Vəziyyət yaxşı deyil. Mənim də borclarım. Bir tərəfdən də qız kəsirdirəm. Arif. Sənə bir söz demək istəyirəm. Amma çox xahiş eləyirəm. Əsəbləşmə. Axıra qədər qulaq as mənə, yaxşı? Eşidirəm. Ülkər toydan sonra Zakirin evində yaşamaq istəyir. Mən Fəridlə söz danışdım axı. Arif, xahiş eləyirəm, sakit ol. Mən axıra qədər dinlə, yaxşı? Ülkər özü istəyir bunu. Fərid ona heç nə deməyib. Ülkər kimdir ki, özündən qərar verir? O Zakirin evində yaşaya bilməyəcək. Bəncə Ülkər düz eləyir. Ülkər istəmir ki, Təranə ilə Fərid ayrı yaşasınlar. Xoşbəxtçilik istəyir, da ailədə başqa şey istəmir ki. Əgər Ülkər o evə gəlin getməsə, Təranə onu heç vaxt gəlin kimi qəbul eləməyəcək. Təranənin bura nə dəxli var? Zakir kimi adam... Bilirəm, Arif. Bilirəm də, Zakirin olduğunu bilirəm. Ülkər hər şeyi gözə alıb. Sənin qızın oraya ailəni dağıtmağa yox, Arif. Ailəni bir yerə yığmağa gedir. Bir yadına sal. Hı? Biz evlənəndə hər şeyi gözə almışdıq, düzdür? Düzdür. Bilirdik də nə çətinliklərimiz olacaq. Ülkər də istəyir ki, o evdə hamı xoşbəxt olsun. Sən neynədin? Hansı ata belə bir şey eləyər? Qızımı pula satdın? Əşi, neynədim? Sən nə deyirsən, onu eləyirəm də. Mən sənə dedim ki, get Samirdən pul al. Dedim ki, ondan pul almışsan, qaytara bilmirsən. O da Leyliyə görə borcunu silib. Sən neynədin? Əşi, nə istəyirsiniz məndən siz? Pul itirirəm, deyinirsən. Pul gətirirəm, deyinirsən. Axı, nə istəyirsiniz məndən? O pulu sən qazanmamısan. Mən bilirəm, neynirəm. Leyli bundan sonra çətin Samir ərə getməyə razı olsun. Mən onu necə razı salmağı bilirəm. Bəsdir, Namik. Sən Allah bəsdir. Döyə-döyə adamı razı salmaq olmaz. Özündə nə qədər gec deyil, apar onun pulunu qaytar. Eşitdin mən? Alo. Hə, eşidirəm Fərid. Bundan sonra mənim yaxşı olmağım getdi. Bəxtim qara yazılıb, ay bala mənim. Ərim mənə xəyanət eləyir. Oğlum mənə qoyub çıxıb gedir. Özü dedi sənə. Bəs atası? Fərid, indi sən ananı qoyub heç yana getmirsən də, hə? Fərid.
Fərid, qurban olaram sənə. Kim gedir geçsin, təkcə sən məni qoyub heç yana getmə. Yaxşı balam. Yaxşı oğlum, özündən müğayət ol. Şükür sənə, ay Allah. Qızım, ana danışmaq istəyir. Qızım, qurban olum sənə, sakitləş. Ana, necə sakitləşmə mən, hə? Necə sakitləşim? Atam 3 dəqiqə bundan qabaq məni pula satdı. Mən heç vaxt ağlıma belə gətirə bilməzdim ki, nə vaxt həm də başıma belə şey gələr. Qurban olum sənə, bəlkə sən başa düşmüsən. Ata elə şey eləyər. Yəqin görüb ki, ev əlimizdən çıxacaq. Samir də deyib ki, səndən evlənmək istəyir, razılıq verib. Pis eləyib. Mən hər şeyi qulağımla eşitdim, ana. Qulağımla eşitdim. O pulu ona şərtlə verdi. Atam da bizim xeyir duamızı verdi. Biz haçana kimi sənin istəyinlə oturub duracaq, ha? Bu evə nə qədər elçi gəlib hamısına da üz döndərmisən. Nə vaxta kimi sənin istəyinlə oturub duracaq biz, ha? Mən kimi seçdiyim ona da ərə gedəcəksən. Namik, bəsdir. Uşağın üstünə çox getmə. Mən özüm danışaram onunla. Əşi, gördüm də sən nətər danışırsan. Əgər bu evdə yaşayırsansə, bu evin qayda qanunlarına da əməl eləməzsən. Ölsən də, istəsən də, istəməsən də, Samirə ərə gedəcəksən. Heç vaxt mən ona ərə gedəcəksən. Namik! Ana, qoy vursun. Mən sevmədiyim adama ərə getməyəcəm. Sən deyəsən, biz çox boş bıraxmışıq, ha. İndi mən oturub gözləməliyəm ki, bu qız nə varsa kimisə bəyənib onu ərə gedəcəkdi, ha? Hünərim var, sən büyündə Namik. Özündən bir hoqqa çıxar. Sənin... Namik! Bəsdi! Bu iş dava qırğınla olmayacaq. Sən ged işvə. Mən qızımla özüm danışaram. Get, Namik. Get. Biz Fikarını bağlayırıq. Necə yəni bağlayırıq? Bəs iş? Ağalı ilə kafeyə gətirdi. Nə deyim? Xeyir olsun. Sabah bir gəl. Biraz əl gəzdirmək lazımdır, köməklə. Deyir, ağıl ağıldan üstün. Köməkləşib, bəlkə bir keyfiyyətli iş çıxardarıq. Niyə olmur ki? Ona sözdür. Sabah işdən sonra gələrəm, səhərə kimi işləyərəm. Problem yoxdur. Sən hələ də başa düşmürsən. Ədalət düzgün yolda deyil. Ata, nə olub aranızda qalıb keçmişdə? Nə inibsə cəzasını çəkib. İndi də normal işlə məşğuldur. Mən də o işə görə pul qazanıram. O adam hələ deyilə bilir ki, onu mən satmışam. Bu nə vaxtsa üzə çıxacaq. Hatta bir dəfə demişəm, bir də deyirəm. Görsəm ki, nəsə əyri işi var, çıxacam orada. Bax, mənim orada olmağımın nə mənası var? Sən varsan, ağəli var, verin ələlə işləyin də. Belə problem yox deyə, nə vaxt kömək oldu, mən hazır. Səhərə kimi işləyim. Amma mən də başqa yerdən evə pul gətirim də qoy.
O adamın pulu mənə lazım deyil. O pulu get başqa yerdə xərcdə. Amma deyirəm, ehtiyatlı ol. Baş üstə. Anama deyəndə bir yerdə qalacaq, çox sevindim. Yazıq arvada axırı vaxtlar çox çətindir. Bütün gün atamla dalaşırlar. Bir dənə bizim nişanımız qutarsın, sonra baxarıq. Tək hər şey yaxşı olsun. İlkər mənə o pis xəttdən zəng gəl. Yığaram indi sənə. Aha. Bəli. Sən fikir eləməyin. Əsas odur ki, bu işləri alınsın. Bilmək olmaz, bir də gördüm, kafeyni elə işlətdilər ki, müştəri əlindən tərpənmək olmadı. Nə bilim, valla. Bizə nə var ya, biz iki nəfərik. Siz külfətsiz, borclar da bir yan. Görürəm, Darif çox narahatdır. Həm də Ülkərin toyuna görə ürəyin çox sıxır. Deməli, belə hacı çıxırsan mən məndən. Başa düşmədim, yerən olur. Sən qarışma, deyən görək. Ax, bu söhbət açılmamalıyım. Mən təraniyə heç nə deməmişəm. Məsuh, hardan bilir? Hardan? Sənətlər stolun üstündə idi, gördü ki, oradadır, orada. Yax! Sən bunu qəst edəm, sən gül xəbər tutsun bundan. Qəst edəm! Qışqırma, Zakir! Bu işin bir günahkarı varsa, o da sənsən. Amma özündən başqa mı da günah axtarırsan. Gəlib burada qışqır bağır salıb, özü rüsva eləmə. Yaxşı. İndi növbə mənimdir. Toydan sonra o sevdiyin ailə üzlərinə bir toy tutun ki, özündə mərtəl qalasan. Leyli. Samir, sən neynəmək istəyirsən, hə? Xoş gəlmirsən. Heç də xoş gəlməmişəm. Mən buradan işdən çıxdım ki, səndən uzaq olum. Sən neynirsən? Mən pis heç nə eləməmişəm axı. O pulu verdim ki, ailənin çətin vəziyyətdən çıxsın, deyə. Niyə də? Səndən xahiş eləyən olmuşdu, hə? Niyə həyatıma qarışırsan da, niyə? Çünki mən səni sevirəm. Mən səni sevmirəm. Bir dəfəlik yadımda saxla da, mən səni sevmirəm. Ailəmdən də, məndən də uzaq dur. Leyli, sən əvvəl axır başa düşəcəksən ki, mən hər şeyi sənə görə eləyirdim. Eləmə, mənə görə heç nə eləmə. Sevinç, bu nə danışır? Bəm, Nəzrin uşağı Zakirdəndir. Ona baxıb. Başqa vaxt özü namus qeyrətdən dəm vurur. Özü səmi noqqadan çıxır. Ayıb olsun. Sən niyə ağlayırsan, hə? Sevinç. Bəyəm, sən demisən Təraniyə ki, uşaq Zakirdən deyil. Əlbəttə, mən deməmişəm. Onda niyə narahat olursan? Nasıl, güya sən bilmirsən ki, Zakir necə insandır, hə?
İndi mənə görə yazıq Ülkərin gününü qara əskiyə döyəcək. Qələt eləyir. Heç nə eləyə bilməz. Nə eləyəcək ona? Deyərsən Arifə, o da onu... Nazı, sən canın Arifə demək lazım deyil. Qoy bu məsələnin Arif bilsin, nə də hələ. Toy qabağı istəmirəm qanqaraçılıq olsun. Onsuz da evdə zordan rahatçılıq, sakitçilik yaratmışıq. Arif bir tərəfdən də bunu bilsə... Ayrıq, əgər Zakir uşağın gününü doğrudan qara eləyəcəksə, elə əvvəldən ayrı yaşasınlar da. Məncə elə Arif də bunu bilməlidir. Sən al, ondan eşinə gizlətməyi danış ona. Düz deyirsən. Özdə söz vermişəm ki, Arifə heç vaxt yalan danışmayacaq. Ama sən özün mənə kömək ol. Sən özün mənə kömək. Alo? Salam, Namiq dayı. Hə, salam. Namiq dayı, bəs siz demişdiniz ki, hər şeyi qaydasına qoyacaqsınız. Nə oldu? Hər şeyi yoluna qoydum da, nə olub ki? Yoluna qoymuşsunuz? Ha? Payax Leyli otelə gəlmişdi. Mənə əsəbləşdi ki, sizə niyə pul vermişəm? Mən bir də ona deyərəm ki, belə iş eləməz. Mən bir şeyə qərar verdimsə, deməli düzələcək. Baxın da, Namiq dayı. Mən sizə etibar eləyirəm. Atam da məndən xəbər gözləyir. Arxayın ol. Atana de ki, bu yaxında biz onunla qohum olacaq. Hə, sağ ol. Niyə mənlə məsləhət almadan qərar verirsən? Mən istəmirəm ki, Fərid mənə görə ailəsindən uzaq qalsın. Ha. Fəridin ailəsini düşünürsən, özü düşünmürsən. Ayqız, sən o evdə bir gün də qala bilməyəcəksən, Mənə, valla hər şey yaxşı olacaq. Mən onlara elə gəlin olacam ki, onlar məni çox istəyəcəklər. Zakir səni yola verməyəcək. Onlar gec tez məni qəbul eləyəcəklər. Sevinç salıb bu fikri sənin başına. Özü qala bildi orada. Ay yazıq. Zakir onun acığını səndən çıxacaq. Çox sağ ol da, nənə. Mənə dəstək olmaqdansa belə danışırsan. Sabah Fərid nişan yolluyur. Atama deyərsən. Sevinç nəsin də atana, mən niyə deyirəm? Yomur tökülürəm də. Haradan bilir ki, mən hələ də hamiləyəm? Sənə kimin deyib? Sevinç doktor. Arvadını haradan tanıyır onu? Bunu buyur, ay. Sənə sözüm boş. Nə olur? Sən bir müddət buradan uzaqlaşmalısın. Vəziyyət belə tələb edir. Getməliyəm. Niyə? Sənə bilet almışam, Türkiyə. Sabah axşam uçursan.
Onu sənə qarşılayacaqlar. Qalmaq yerində var, ona rahat olun. Deməli, arvadıma görə uzaqlaşdırırsan, hə, buradan mənə? Nara, dedim ki, vəziyyət belə tərəfindir. Təranə, uşağın doğmasına razıdır. Razıdır, lap yaxşıdır. Onda da niyə gedirəm ki? Uşağın doğmasına razıdır. Amma uşağı özü tərbiyələmək istəyir. Nə? Baş xarab olub onun. Uşağımı verib ona gedəcəm, hə, buradan. Olsun. Heç vaxt. Nara, sən orada bundan 5 dəfə artıq yaxşı yaşayacaqsan. Mən də gəlib gedəcəm tez-tez ora. Sən heç eşidirsən, nə danışırsan? Mən uşağımı Təranəyə verib, buradan çıxıb gedəcəm, hə? Mənə də, uşağıma da əli dəysə, tutduracam onu. Ay qız, nə giz-giz danışırsan sən? Arvadıma deyən ki, onun hər istədiyi olmayacaq. Maşını işlədilər. Heç nə qalmadı. Qaldı ağlar, qaldı. Nə qaldı? İllərimiz qaldı. Neçə illər burada çəkdiyimiz əziyyətlər qaldı. Bilirsən, olaram. Kasabada elə adam yoxdur ki, buranın çörəyini, şirniyyatını yeməsin. Bilirəm, amma nə eləmək olar? Alınmayanda alınmır da. Gedirsiniz. Verərsən də indi arayın deyə, ürəyin istədiyin qiymətə. Özün kimisi də biri çıxar qabağı inşallah. Bilərsən onda biz nələr çəkirdik. Deyirəm, bəlkə... Yaxşı fikirləşəsiniz. Ha! Lazımdırsa... Anəndən aşağı alsam. Heç biz deyəndə eləmirdin. Sonraki peşmançılıq, arendanı aşağı salsa onda xeyir eləməz. Yaxşı, yaxşı, yaxşı. Allah xeyir versin. Xuda ofis. Zəhra xanım, sizsiniz? Bəli, buyurun. Buyurun, bunlar sizin üçündür. Mənim üçün? Bəli, sizin üçün göndərilib. Kimdən? Zəhmət olsun, zərfə baxarsınız, orada qeyd edilib. Dedilər, sizə çatdıracaq. Yaxşı, çox sağ olun. Sağ olun, çox sağ olun. Çıxırsan əmi arasa? Hə. Haradaydı o? İş tarihəcə getmişdi. O necə işdi ki, mənim xəbərim yoxdur. Olsun. Deməli, iş tarihəcə getmişdin, hə? Hə. Lap yaxşı. Onda məni başa sal görüm. Nə vaxtdan biz gül haqq hesabına baxmağa başlamışıq? Başa düşmədim. Heç səndən gözləməzdim. Utanmırsan, mənə yalan danışırsan. Uşaqların işi gücü qutarıb indi də mənə güdürlər. Bilirsən o qız kimdir? İsmailin ögey bacısı. Yaxşısı budur. O qızdan uzaq dur. Əmi, mən yaxşı bilirəm o qız kimdir. Artıq əski hərəkət eləmirəm. Fikrim ciddidir. Elmar! Mən sözümü dedim.
Əmi. Başa düşmədim. Demək, Özgə İsmailə nə istəyərsə olar, doğma qardaşın oğluna çatanda heç nə olmaz, hə? Kim dedi ki, İsmailə hər şey olar? Səbirli ol. Hələ bilmək olmaz. İsmailə nə olar, nə olmaz. Necəsən, İlker? Yaxşı deyiləm. Mən bir qərar qəbul eləmişdim. Amma bu qərara görə narahat olmağa başlamışam. Gülzar xanımdan danışmışsan, hə? Yaxşı. Sən mənə de görüm, sən o evə kimə görə gedirsən? Fəridə görə. Ay, sağ ol. Bax, mən bu evə gələndə çox gözəl bilirdim ki, nə sən, nə də İsmail. Məni belə asanlıqla qəbul eləməyəcəksiniz. Heç Gülzar xanımdan da özümə qarşı heç bir hörmət gözləmirdim. Özün görürdün də hansı təzdiklər eləyirdi mənə. Kim mənim yerimdə olsaydı, çoxdan qoyub qaçmışdı. Amma mən qaçmadım. Bilirsən niyə? Çünki atana söz vermişdim. Söz vermişdim ki, biz çox xoşbəxt, möhkəm bir ailə olacaq. Və bugünə kimi sözümün üstündə də dururum. Sən necə bu qədər güclü ola bilirsən? Necə bu qədər şeyə dözə bilirsən? Bilirsən, necə dözürəm. Çünki atanı sevirəm. Əgər sən də Fəridi sevirsənsə, mütləq hər şeyə dözməlisən. Yaxşı, biraz dincəl. Sabah nişanındır, qəşən görünməlisən. Amma dediklərim haqqında da yaxşı-yaxşı düşün. Necəsən, Leyli? Yaxşıyam. Nə olub? Heç nə. Görəm axı, nəsə olub? Heç nə olmayı. Nə vaxta kim verir olacaq? Bilmirəm. Hər dəfə fikirləşirəm ki, yaxşı olacaq. Hər şey dəyişəcək. Amma günü gündən daha da pisləşir hər şey. Bizdən nə asan olub ki? Düşdürsən. Bizdə heç vaxt heç nə asan olmayıb. Buna da öyrəşməliyik. Mən gedim. Leyli! Hə, İsmail. Gəl evlənək. Düz deyirsən. Heç nə dəyişəsi deyil. Sən də heç nəyə öyrəşmə. Bir yerdə dəyişər hər şeyi. İsmail. Heç nə demə. Ged evdə denən xəbərlər olsun. İnşallah Ülkərin toyundan sonra atamı göndərirəm sizə. Səni sevirəm.
Nə oldu Zakir? Görüşdün gözəlçənlə. Dedin ona mənim şərtimi? Hı? Dedim, dedim. Nə dedi? Razılaşdı? Hı. Hı. Tərana, biri gəlib desə ki, Fəridi ver mənə. O ləçər biri ola bilər. Mənsə sənin həyat yoldaşını. O uşağın anasıdır. Başa düşürsün. Başa düşürəm. Amma mən deyirəm ki, əgər o uşaq doğulsa, bizim evdə böyüməlidir. Yoxsa biz boşanırıq. Nə edirsən məni? Zakir, bunu həzm eləmirsənsə, onda boşanırıq. Bilirsən nə var? Bezdirdin məni sən. Qorxmaq istəyir məni. Hı? Yaxşı. Get, ərizəni yaz boşanmağa. Yerin.